Başqa maddənin aqreqat halının dəyişmə fazasına baxaq və biz su ilə işləyəcəyik. Ümid edirəm ki, bu dəfə tapşırıq daha çətin olacaq. Fərz edək ki, mənim 500 qram suyum var. Maye su var. 60 dərəcə C-də. Məqsəd bunu 0 dərəcə C-yə salmaqdır. Və bunu etmək üçün yol mən buzu həmin 500 qram suya qoyuram. Və mənim evdəki buz maşını -10 dərəcə C-də buz hazırlayır. Və mənim sualım Mənə nə qədər buz lazımdır? Nə qədər və yaxud neçə qram buz? Mən dondurucudan buz götürürəm və onu mayeyə əlavə edirəm. 500 qram maye suya nə qədər buz əlavə etmək lazımdır ki, 0 dərəcəyə düşsün? Təsəvvür edək bir fincan. Gəlin bir fincan çəkək. Bu fincandır. Burada 60 dərəcə C su var. Mən bura bir böyük parça buz qoyuram. Və burada nə baş verəcək? Suyun istiliyi buza ötürüləcək buz sudan istiliyinə udacaq. Demək, suyu 60 dərəcədən 0 dərəcəyə salmaq üçün mən gərək ondan istiliyi ayırım. Və biz istiliyin miqdarını tapırıq. Və biz qeyd etməliyik, sudan nə qədər ayrılıbsa, vacib şəkildə buzun tərkibində olmalıdır. Və buz 0 dərəcədən yüksək ola bilməz. Buzun miqdarı bütün istiliyi udaraq mənfi 10-dan 0 dərəcəyə çatmalıdır. Sonra bu enerji Buzu əritmək üçün istifadə olunacaq. Əgər biz yetərincə buz götürməsək, buzun temperaturu artaraq daha da qızacaq. Baxaq biz bunu necə edərik. Biz 500 qram maye sudan nə qədər enerji ayıracağıq. Əslində bu enerji miqdarı maye suyun 0 dərəcəyə salıb 60 dərəcəyə çatmaq üçün eynidir. Deməli biz 50 dərəcə dəyişiklikdən danışırıq. Sudan ayrılan enerji və ya istilik suyun xüsusi istiliyinə 4 tam mində 178 cal bölünsün qram vurulsun kelvinə bərabərdir. Soyudulan sudan götürülən istiliyi tapmaq üçün bu ədədi suyun kütləsinə vurmalıyıq. Biz bilirik ki, suyun kütləsi 500 qramdır. Sonra bu ədədi temperaturun fərqinə vururuq. Qeyd edək ki, biz bu xüsusi istiliyi götürdük. Çünki maye su ilə işləyirik. Maye su 60 dərəcədən 0-a düşür. Sonra biz bunu temperatur fərqinə vururuq. Temperatur fərqi 60 dərəcədir. Qələmimin yan tərəfində kiçik düymə var. Təsadüfən ona basanda qələm düz işləmir. Gəlin bunun nə olduğuna baxaq. Deməli bu 4/1000 * 178 * 500 * 60 dərəcə fərqi. Bu 60 dərəcə fərk Kelvin və ya C ilə ola bilər. Fərqi yoxdur. Kelvin və ya Cels ilə işləməyindən aslı olmayaraq fərq eynidir. Və bu 125 tam 1000-də 340 coldur. Deməli, 60 dərəcəlik sudan bu miqdarda istilik götürmək lazımdır ki, 0 dərəcəyə düşsün. Və ya 0 dərəcəlik suyu 60 dərəcəyə çatdırmaq üçün lazım olan istilik miqdardır. Deməli, bu 0 dərəcəyə çatmamak şərti ilə bu qədər enerji udmalıdır. Buz nə qədər enerji udabilər? Gəlin dəyişən təyin edək. Sual: Nə qədər buz? Gəlin dəyişənimizi i adlandıraq. Gəlin x götürək. X həmişə naməlum dəyişəndir. Deməli, bizim x qram buzumuz var və bunun temperaturu -10 dərəcədən başlayır. X qram buz -10 dərəcədən 0 dərəcə Selsiyayə qədər qızanda nə qədər enerji udacaq? -10 dərəcədən 0 dərəcə Selsiya çatmaq üçün buzun udduğu istilik bərabərdir buzun buzlu suyu xüsusi istilik tutumuna 2.5 J/g K bölünsün qram vurulsun Kelvinə bərabərdir vurulsun buzun miqdarına buna görə məsələni həll edirik vurulsun x vurulsun temperatur fərqinə Bu həm Selsidə 10 dərəcə fərqdir, həm də Kelvində 10 dərəcə fərqdir. Sadəcə 10 dərəcə yaza bilərik Mən burada Kelvin yaza bilərdim. Çünki xüsusi istilik tutumunun vahidlərini yazanda məxrəcdə Kelvinim var. Səsini islah etmək üçün burada C ola bilərdi. Bu əlbəttə x qramdır. Qram islah olunur. Deməli, -10 dərəcədən 0 dərəcəyə çatmaq üçün udlan istilik bərabərdir 2.5% * 10. 20.5-dir. Deməli bu 20.5 * x culdur bu mənfi 10-dan 0 dərəcəyə çatmaq üçündür. İndi bu 0 dərəcədə olduğuna görə, ərimə temperaturunu keçməzdən əvvəl daha çox enerjiyə qada bilər. Fazanın dəyişmə diaqramını çəkdiyimi xatırlayın. Buz bir qədər enerji alır və əridikcə sabitləşir. Hidrogen rabitələri bir-birinə sürtünərək nəticədə kristalik quruluş dağılır. Buz həmçinin bu qədər enerjini uda bilər. Gəlin bunu digər rəngdə edək. 0 dərəcə buzdan 0-a təkrar endim. 0 dərəcə suya kimi. Bu udlan istilik, buzun əmələ gəlmək istiliyidir, ya da ərimək istiliyidir. Bu 333 C ol bölünsün qramdır. 333 tam 100% C ol bölünsün qram vurulsun buzun kütləsinə, yəni x qrama. Bunlar islah olunurlar. Məli buz 0 dərəcə buzdan 0 dərəcə suya keçməsi üçün 333 tam %55 C oludacaq. 333 tam %55 x C. X-i qoyaq bura. O vacibdir. Bu, buzun 0 dərəcəni keçmədən uda biləcəyi ümumi istilik miqdarıdır. Çünki bu 0 dərəcə su olduqda çoxlu istilik verdikcə o yenidən isinməyə başlayacaq. Əgər bu sıfır dərəcəni keçərsə, o suyu sıfırdan aşağı sala bilməz. Su sıfır dərəcədən yüksək ola bilməz. Onda buz ümumi nə qədər istiliyi udabilər? Belə ki, udlan istilik bərabər olacaq. Buz mənfi 10-dan 0-a düşərkən udlan istiliyə və bu 20.5x-dir. Burada x buzun qramlarla kütləsidir. Üstəlik 0 dərəcə buzdan 0 dərəcə suya düşərkən udlan istilikdir və bu 333.55 x'dir. Əlbəttə, bunların hamısı coldadır. Deməli, bu 0 dərəcəni keçmədən udlan istiliyin ümumi miqdarıdır. İndi bu nə qədər real enerji udmalıdır? Bu sudan bütün 125.340 cold enerjini udmalıdır. Çünki bu su sıfıra düşəndə də sudan ayrılan enerjinin miqdarına bərabərdir. Deməli buz 125 tam 1000də 340 jul enerji udmalıdır. Deməli bu 125 tam 1000də 340 jula bərabər olmalıdır. Burada cəbrdən istifadə edə bilərik. Bu ikisini əlavə etməklə 20 tamda 5x üstə gəlsin 333 tam 100də 55x 354 tam 100də 5x-dir. Düzdür? Bəli. 333 üstə gəlsin 30. 350-dir. Sonra burada 3 ilə 0.5 var. 350 tam 100%-5x və bu sudan götürdüyümüz enerjiyə bərabərdir. Hər iki tərəfi bölürük. x = 125 tam 340 bölünsün 354 tam 100%-5. Bunun üçün kalkulyator götürəcəm. Kalkulyator deyilik Buzun udduğu 125 damminda 340 enerji 354 damm %5-ə bölünəndə 354 qrama bərabərdir. Bir az qalılık var. Hər ehtimalla qarşımən 355 qram buz götürəcəm. Çünki mən mütləq suyun soyudulmasını istəyirəm. Deməli x = 354 damm %2 qram buza. Bu maraqlıdır. Mənim 500 qram mayem var idi. İntuitiv olaraq deyərdim bunu 0 dərəcəyə salmaq üçün mən 1 ton buz götürərdim. Amma mənə lazımdır. Dəqiq ədəd neçə idi? 500 qram maye, təxminən yarım funt. 500 qram mayenin neçə funt olduğunu tapaq. 1 kq 2.2 funtdur. Bu buz 354'dür. Əslində bu sudan az olmalıdır. Bu maraqlıdır. Çünki görsənir ki Buz böyük temperatur fərqi yaratmır. Buz ancaq 10-dan 0 dərəcəyə gedir. Su isə 60 dərəcədən 0 dərəcəyə düşür. Bu necə baş verir? Səbəb. Buz əriyərkən potensial enerji şəklində bu qədər enerji uza bilər. Deməli, buzun udduğu enerjinin böyük hissəsi buzun əmələ gəlmək istiliyinə görədir. Buz 0 dərəcədə ola bilər və hələ də ərməyə görə Bu böyük miqdarda enerjiyə də bilər. Hətta temperaturunu dəyişmədən. Ümid edirəm bu sizə faydalı oldu.